Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin müavini General-Mayor Edvard Artsriyan Azərbaycan tərəfinin 6 erməni terrorçunun zərərsizləşdirməsinə həsr olunmuş briefing zamanı təmsil etdiyi dövlətin regiondakı mövqeyini və çarəsizliyini açıq şəkildə ortaya qoyan açıqlamalar verib. Pravda.az xəbər verir ki, erməni general rəsmi Bakıya zərərsizləşdirən terrorçuların qaytarılması üçün 1 saat vaxt verdiyini bildirib. Kapitulyant ölkənin Rusfayçı ordusunun rəsmisi olduqca cəsarətli sayıla biləcək bu çıxış zamanı daxili auditoriyanı sakitləşdirməyə yönəlsə də, bu sakitlik çox güman ki, Artsriyan çıxışında növbəti cümləni səsləndirənə qədər davam edib. Belə ki, Baş Qərargah rəisinin müavini özü də bilmədən təmsil etdiyi ordunun acizliyini ortaya qoyub və verilən 1 saatlıq vaxtın artıq başa çatdığını bildirib. Beləliklə, Azərbaycanla təhdid dilində danışmağa cəhd etmiş general cəmi bir neçə saniyə sonra bunun əbəs yerə olduğunu bütün erməni xalqına göstərib. Paşinyanın bu yaxınlarda yeni vəzifə verdiyi, buna qədər isə onun istefasını tələb edən general Artsriyanın səsləndirdiyi növbəti fikirlər daha acınacaqlı olub. O bildirib ki, söz gedən vaxt tamam olan kimi Rusiyalıları erməni tərəfi ilə əlaqə yaradıb və Azərbaycanla danışıqlara başladıqlarını söyləyiblər. Erməni general məhz bu səbəblə müvafiq tədbir görmədiklərini qeyd edib. Əslində isə Artsriyan bu sözlərə bütün dünyaya İrəvanın öz müqəddəratını həll edə bilməməsini göstərib. Elə bu səbəbdən də söz gedən məsələ müstəqil siyasət aparan Azərbaycan və Rusiya dövlətləri arasında müzakirə olunur və müvafiq olaraq da qərarı Bakı və Moskva qəbul edir. Sərhədlərinin belə mühafizəsini Rusiyaya həvalə edən Ermənistan dövlətini buna qədər dünyanın bir çox ekspert dairələri Rusiyanın vassalı kimi qəbul etsələr də, bundan sonra hətta bu vassallığın belə itirildiyini, Ermənistanın bir dövlət olaraq varlığının sual altında olduğunu aydın şəkildə görmək olar. İrəvan artıq Bakı ilə təhdid dilində danışmağın azanacaqlı nəticələrini 44 günlük müharibə zamanı görüb. Bundan dərs çıxarmayan Artsriyan kimi erməni generalların isə daxili auditoriya qarşısında pafoslu çıxışlarının və qürrələnməsinin ömrü də hər zaman elə ikinci cümlədə sona çatacaq.